Seyir əziz tamaşaçılar, Magiya ilə eyni saatda, eyni kanalda sizin görüşünüzə gəlib. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi mütəmadi olaraq gənclərin, yeniyetmələrin idmana adaptasiyası üçün müxtəlif proqramlar hazırlayır, layihələr həyata keçirilir. Bugün də məhz bu istiqamətdə olan layihələrdən danışacağıq. Bu yaxınlarda Bakının kənd və qəsəbələri arasında mini futbol turniri keçirilib. Qalib komandanın məşqçiləri, eləcə də futbolçuları və turnirin mətbuat xidmətinin katibi Aytac Səhət qonağımızda. Xoş gəlmisiniz. Çox sağ olun, dəvət üçün təşəkkür edirəm. Bu mini futbol turnirinin əsas məqsədi nədir? Artıq bu ikinci dəfə də keçirilir. Birincidən fərqli olaraq ikincidən nələr oldu, hər hansı bir yeniliklər oldu bu turnirdə? Qeyd etdiyiniz kimi artıq bu turnir ikinci dəfədir keçirilir. Hər ikisində ortaq məqsəd yeniyetmələrin, uşaqların futbola cəlb olunması və onlarda kollektiv oyun tərzinin formalaşdırılması istiqamətində aparılacaq işlərdir. Ümumiyyətlə qeyd eləyək ki, futbol, uşaq futbolu bu idman növünün əsas komponentlərindən biridir. Ona görə də bu istiqamətdə atılan bütün addımlar təqdirə layiqdir. Bizim də bu turniri keçirməkdə əsas məqsədimiz hələ uşaq yaşlarından yeniyetmələrin öz potensialını kəşf etməsi, kollektiv şəkildə oyun vərdişlərinə yiyələnməsi və bu kimi əsas məqsədlərdir. Qeyd etdiyiniz kimi turnir artıq ikinci dəfədir keçirilir. Demək olar ki, oyunların aparılması və ümumi gedişatda təbii ki, müəyyən fərqlər var idi. Amma əsas bizim niyyətimiz, bizim məramımız eynidir. İstəyərdim ki, elə qalib olan günəşli komandasının məşqçiləri də danışsın. Ümumiyyətlə, bu turnirə neçə vaxtda hazırlaşırdınız, hansı mərhələlərdən keçdiniz, kimin üzərində qələbə qazandınız? Buyurun, danışın. Çox sağ olun dəvətə görə, təşəkkür edirik. Biz artıq ikinci ildir ki, qatılırıq bu turnirə. Birinci ildə bizim komandamız 8-də bir final mərhələsinə kimi gələ bildilər. Burada biraz uğurlu olmadı, amma ikinci ilimiz yenə də qatıldıq daha güclü heyətlə. Demək olar ki, uşaqların hamısı, heyətimiz çox güclü idi. Mükafatlar da biz almağımız buna sübutdur. Biz C qrupunda mübarizəyə başladıq. Birinci keçdə komandasıyla oynadıq. Rahat qələbə qazandıq. Sonra Qaraçıxır komandasıyla heç-heç oynadıq. Və beləliklə, C qrupunun ikincisi olaraq növbəti mərhələyə vəsiqə qazandıq. 8-1-də həmçinin çox güclü rəqiblə üz-üzə gəldik. Yəni, bilirdik ki, ən güclü rəqib bunlardır. Yeni Sınaxanın komandası idi. Əgər bu komandan keçsəydi, artıq bilirdik ki, finala kimi gedəcək. Və belə də oldu, uşaqlar yaxşı oynadılar. Üstünlüyümüz də oldu ki, biz həmin stadionda artıq 3-4 oyunda keçirmişdik. Yəni, artıq bələdiyiniz o məkanlar. Bəli. Uşaqlar həmin stadionda öyrəşmişdilər, rahat idilər. Amma Yeni Sınaxanın komandası birinci oynadı, orada oynayırdı. Bu da bizim bir üstünlük verdi. Və penalti mərhələsində, penallaşmada uşaqlarımız hamısı penaltilə vurdular. Qapçımız qaytardı topu və qalib gəldik. Neçə müddətdir yarışa hazırlaşırdınız? O keçən ildən bəri bu yarışa hazırlaşırdınız, yoxsa artıq bildiniz ki, yarış belə deyək, hardasa bir ay hazırlıq oldu bizdə. Yəni keçən sezondan yox. Amma mərhələ yaxşı keçdi. Yəni həftəri bir dəfə məşq salırdıq, oyundan qabaq hazırlaşırdıq. Uşaqlar motivasiya çox yüksək idi. Yəni deyirlər biz qalib gələcəyik, qələbə qazanacağıq. Həqiqətən çox gözəl turnir keçirildi. Çox belə deyək, səviyyəli, yüksək səviyyədə. Yəni bu bizə çox xoş oldu uşaqların burada iştirak eləməyi. Həm də bu tək bizim uşaqlar üçün yox, qıraq uşaqlar üçün də motivasiyadır. Yəni diqqət üçün, cəlb üçün çox gözəl addımdır. Çox istəyərdik ki, bu turnirlər çox olsun, davamlı olsun. Biz də yəni uşaqlar qatılsın, biz də məşqçilər kimi onlara dəstək olaq. Onlar da maksimum tək, yəni bu uşaqlar hamısı qalibdir. Bir nəfər, iki nəfər seçmək olmaz. Yəni bütün hamiyə demək olar ki, eyni yanaşılır, yəni hədiyyələr eyni verilir. Bu da bütün uşaqlar üçün motivasiya mənbəyidir və uşaq futboluna böyük dəstəkdir. Bəs siz özünüz neçə ildir məşqçi olaraq fəaliyyət göstərirsiniz? Mən Xan Futbol Klubu məşqçisiyəm, həm də rəhbəriyəm. Haradasa 4 il olar rəsmi şəkildə fəaliyyət göstərir. Və bu uşaqlar da orada iştirak edir, çempionatda oynayırlar.
Orada da həmçinin belə deyək, uşaq futboluna Respublika çempionatı, yəni AFFA-dı, Gənclər və Elmlər Nazirliyi-di, Bakı Abadlıqdı. Bunların hər birinə təşəkkür edirəm. Təşkil edirik elə hər birimiz ki, yəni bu turnirlər keçirirlər. Uşaqlar da çempionatda da oynayırlar. Orada da yaxşı nəticələr var. Keçən il Respublika çempionu oldular. Yaxşı nəticə göstərdilər. Bu il də sağ olsunlar. Bu turnirdə də yüksək səviyyədə nəticə göstərib çempion oldular. Əslində uşaqlar qalib komandanın futbolçuları olmaqla yanaşı, eyni zamanda turnirdə fərqlənən futbolçular da olub. Hansı kateqoriya üzrə fərqlənmişsiniz? Turnirlə bağlı təsiratlar necədir? Buyur danış. Bizə motivasiya verdi. Də bombardir oldum. Çoxlu qol vurmuşam. Belə BT oyunçularla da tanış olduq. Əvvəllər biz oyunçuları tanımırdıq. Təzə oyunçular gəldi. Oyunçular da tanış olduq. Və bizə qələbə gətirdi və həcələrdə bizi götürdü. Əla. Bəs sən hansı kateqoriya üzrə fərqlənən olmuşsan? Bu turnirdə biz həvəslə iştirak etdik. Mən isə turnirin ən yaxşı oyuncusu seçildim. Tanımadığım uşaqları tanıdım və çempion oldum onların. Bəs futbolla bağlı gələcəkdə nələr düşünürsünüz ki, mən bunun kimi olmaq istəyirəm? Bir idealınız var. Və böyəndə istəyirik məşhur futbolçu olaraq və böyəndə inşallah ərdəsə böyük klublarda oynayaq. Aha, sənin belə bir arzun var? Bəli. Əslində bu turnirin həm də şüarı da var ki, özümüz yetişdirək. İstərdim elə bu şüarı biraz açaq. Aytac xanım. Uşaq futbolunun inkişafı qeyd etdiyim kimi olduqca önəmli bir istiqamətdir və uşaqlarda, xüsusilə də futbolda erkən yaşlardan bu idman növünə cəlb olunması onların birbaşa olaraq gələcəyinə təsir göstərir. Çünki seleksiya işlərinin aparılması, onların kollektiv şəkildə oyun bacarıqlarına yiyələnməsi hələ uşaq yaşlarından formalaşdırılmalıdır. Bizim bu turniri keçirməkdə əsas məqsədimiz də bundan ibarətdir ki, daha doğrusu əsas məqsədlərimizdən biri də bundan ibarətdir ki, Bakı kəndlərində olan tanımadığımız, bilmədiyimiz uşaqları meydançı ilə tanış eləyək. Söhbət peşəkar şəkildə onların futbola cəlb olunmasından gedir. Çünki artıq orada fərqlənən uşaqlar müəyyən mənada kimlərinsə diqqətini cəlb edir və gələcəkdə onların karyerasını, peşəkar karyerasını davam etdirməsi üçün müəyyən mənada stimul olur. Əsas istiqamət, əsas niyyətlərimizdən biri də məhz budur ki, həmin uşaqları elə erkən yaşlarından biz futbola gətirək. Digər bir tərəfdən onların asudə vaxtının təşkil olunmasıdır ki, biz valideynlərlə söhbətimiz zamanı onlar bunu xüsusilə vurğuluyurdular ki, çox sevinirik ki, uşaqlarımız erkən yaşdan idmana meyil göstərir. Onlarda artıq bu həvəs müəyyən mənada bəlkə mən də ciddi bu işlə məşğul olum, gələcəkdə futbolçu olum. Futbolçu ola bilərəmmi, belə desək, məqsədinə çevrilə bilər. Ona görə də uşaqlarda motivasiya yaratmaq, uşaqları dost çevrəsini genişləndirmək və 40 gün özü də az müddət deyil. Təsəvvür edin, 40 gün müddətində 64 oyun keçirildi və 64 oyunda onların hər dəfə o formanı geyinib stadiona, meydançıya çıxması onlar üçün ayrıca bir motivasiyadır. Digər tərəfdən turnirin bütün iştirakçılarına, yalnız qaliblərinə yox, bütün iştirakçılarına söhbət 384 yeni yetmədən gedir. Biz Bakı Abadlıq xidməti velosiped hədiyə etdik ki, bu uşaqlar üçün tamam başqa bir sevinc idi. Yəni onların gözlərindəki sevinci təsvir etmək mümkün deyil. Təsəvvür edin, 1-2 oyun oynayan uşaqlar belə həmin hədiyyəni aldılar. Son illərdə, yəni söhbət 2 il keçirdiyimiz üçün 2 ildən gedir və düşünürük ki, bundan sonrasında bu turnirin Azərbaycan futboluna müəyyən mənada töhfə olacaq. Çünki futbol məhz uşaqlıqdan başlayır. Buradakı yaş qrupunu da nəzərə alsaq, ən azı bu 384 uşaqdan heç deyilsə bir 10-u, 15-i Azərbaycan futbolunda qalsa, öz adını, imzasını təsdiq etsə, bu da artıq bizim turnirimiz üçün bir uğur deməkdir. Yəni, artıq tarixə belə nəzər salanda Azərbaycan futbolu elə Bakıda, Bakının kənd və qəsəbələrindən başlayıb. Yəni, belə düşünəndə. Bəli, bizdə əsas adının seçilməsi və ümumiyyətlə bu coğrafiyanı əhatə etməsi də özlüyündə bir simvolik məna daşıyır. Çünki bildiyimiz kimi futbolun, Azərbaycan futbolunun adı məhz Bakı kəndlərindən başlayır. Biz məşqçilərlə söhbətimiz zamanı, onlar bayaq da məşqimiz qeyd etdiyi kimi hazırlıq prosesi bir ay davam edir və bir aydan çox da hazırlaşanlar olub, bir aydan az da hazırlaşanlar olub. Onlar çox maraqlı
xatirələrini danışırdılar həmin hazırlıq prosesi ilə bağlı. Məşqçilərdən biri hətta qeyd etdi ki, biz oyuna hazırlaşdığımız ərəfədə küçə-küçə düşüb uşaqları özümüz yığırdıq. Təsəvvür edin, bu turnir olmasaydı, həmin uşaqlar elə hardasa, hansısa məhlədə, küçədə oynamaqla elə davam edəcəkdilər və onları heç kim görməyəcəkdi. Amma biz turnir əsnasında müəyyən uşaqlar oldu ki, artıq onlar bizim diqqətimizi cəlb etdi. Onlardan elə ikisi bizim yanımızdadır. Heydər də, Emil də turnir boyu oyunları ilə çox fərqləniblər. Əslində, mən sizin sosial şəbəkə hesablarınızı izlədim. Orada demək olar ki, bir çox futbolçularla ünsiyyətdə olmuşsunuz. Onlarla işləmək necə idi? Çünki müsahibələrin çoxunda onlar çox emosiyayla müsahibə verirsə, hiss təsiratlarını bölüşür. Yəni, bu balaca uşaqlarla işləmək necə oldu sizin üçün? Olduqca zövqlü idi. Yəni, o qədər zövqlü idi ki, mən 40 gün boyunca oyunlar bitirdi, hətta oyunlardan sonra da qalırdım. Uşaqlarla, hansılar ki, onlarla birbaşa ünsiyyətdə olmaq fürsətim olmayıb, həmin uşaqlarla danışırdım, söhbətləşirdim. Xüsusilə də onların emosiyaları, onların hissləri o qədər safdı ki, sevinci də, kədəri də, uduzanda onların ağlamağı, sevinəndə özlərindən çıxmağı çox xoş təəssüratla yadımda, ümumiyyətlə, çox xoş xatirələrlə yadımda qaldı. Bir də insan düşünəndə ki, yəni bu komandanın bir fərdi olaraq deyirəm bunu. İnsan düşünəndə ki, onun gördüyü iş, bizim gördüyümüz iş hansı fayda əmsalındadır? Bu bizə bir başqa motivasiya verir. Yəni düşünəndə ki, 5 il sonra həmin uşaqlar futbolda öz belə desək karyeralarında hər hansı bir uğur əldə edəcəklər və bu uğurda bizim də zərrə qədər də payımız olacaqsa nə xoş bizə. Əslində layihədən kənar siz hər hansı bir qəsəbələrlə, kəndlərlə dostluq görüşü keçirəcəksiniz, dostluq maçları olacaq, yoxsa necə, yəni belə bir planlarınız var gələcək üçün? Belə bir təklif gəlməyib, amma təklif gəlsə, yəqin ki, komandamızla birlikdə iştirak edərik. Yəni, hələ ki, elə bir təklifimiz yoxdur. Yaxın kəndlərlə məncə bunu sınamaq olar deyə düşünürəm. Onlar əslində, biz Suraxanı rayonu təmsil edirik. Bilirsiniz ki, birinci turnirin də qalibi Suraxanı rayonunun komandası olmuşdu. Eyni bu ildə eyni oldu. Günəşli komandası Suraxanı rayonunun tərkibindədir. Biz Qaraçuxuru futbol klubu, Qaraçuxuru komandası ilə, eyni Yeni Suraxanı komandası ilə sıx əlaqədəyik. Onlarla oyunlarımızda keçir, məşqlərimiz də bir yerdə oldu. Ona görə yaxın rayon kəndlərindən, qəsəbələrindən oyunlar keçiririk mütəmadi olaraq. Amma başqa rayonlarla hələ ki bu təcrübəmiz yoxdur. Əslində, məlim, belə bir turnirlərin keçirilməsi futbolçularla yanaşı, eyni zamanda məşqçilərə də nələrsə öyrədir. Sizin təcrübəniz necə oldu? Bu turnirdən nələrsə qazandınız mı? Bəli, ən böyük qazandığımız o hansı ki qəsəblərdə olan futbolçular ki, yəni ora gəlirlər və iştirak edirlər, hansı ki həmin uşaqlar klub səviyyəsində olan uşaqlar deyil, klublar onları götürmür. O tip uşaqlar, o tip uşaqlar burada şans qazanır. Yəni belə deyə öz məsələn orada elə uşaqlar oldu ki, peşəkar komandalar onlara dəvət elədilər. Şəxsən bir nəfər bizim komandaya gəldi. Mərdəkan komandasından. Belə bir şanslar yaranır uşaqlar üçün ki, hansısa klublara fərqi yoxdur. Bizim klub olsun, Qarabağ, Neftçi fərqi yoxdur. Top klublara getsinlər, orada özlərinə şans tapsınlar. Bu uşaqları o klubda görmür. Çünki qəsəbələrdə, kəndlərdə yaşayırlar, bunu görmürlər. Bunlar bu turnirlər sayəsində çıxırlar üzə. Elə uşaqlar olur ki, istedadlıdır, sadəcə belə deyək, görmürük də, elə mənim özüm onu görmürəm. Gərək gedim, axtarım, baxım. O da mən tək onu eləyə bilmərəm. Yəni çətindir. Bu uşaqlar üçün böyük bir şans oldu. Həqiqətən bu turnirlər yenə deyirəm, çox istəyirəm, çox keçirilsin. Bizim özümüz məsələn turnirlərdə iştirak edirik. Mini turnirlərdə, böyük turnirlərdə iştirak edirik. Çox istəyirəm ki, bu turnirlər qəsəbələr arasında olsun ki, o uşaqlar üzə çıxsın. Yəni, biz iştirak edəmiz turnirlər peşəkar turnirlərdir. Yəni, böyük güclü uşaqlardır. Biz istəyirdik ki, bu uşaqlar üzə çıxsın ki, qəsəbələrdə olan uşaqlar bu turnirlər sayəsində üzə çıxsınlar və klublar götürsün o uşaqlar ki, gələcəkdə, Aytəs xanım dediyi kimi, 100 nəfərdən 1-2 futbolçu çıxsa, milli komanda yüksəlsə, bu hər birimizin uğurudur. Bəli, uğurlar arz edirik sizə. Çox sağ olun. Ki, belə gözəl layihələriniz daha çox olsun. Çox sağ olun. Sağ olun. Azərbaycan futbolu necə başladı, necə davam edir? Gəlin sujetimizi izləyək.
Milyonlarla azərkeşi olan dünyanın 200-dən çox ölkəsində 250 milyon futbolçu tərəfindən oynanılan futbola bilirik ki, ölkəmizdə də maraq az deyil. Görəsən, bu populyar idman növü bizdə necə yaranıb, hansı tarixi yolu keçib? Gəlin birlikdə buna nəzər salaq. Azərbaycanda ilk futbol komandaları 1905-ci ildə yaradılıb. Bu komandalar əsasən Bakının iri neft müəssisələrini təmsil edirlər. Balaxanı mədənlərində çalışan həvəskar futbolçular bütün şəhərdə tanınırdı. Azərbaycanın futbol yığması özünün ilk yoldaşlıq oyunlarını 1929-cu ildə Tehranda İran yığmasına qarşı keçirib. Həmin oyunlarda 4-0, 4-1 və 11-0 hesabı ilə 3 böyük qələbə qazanıb. 1966-cı il isə Azərbaycan futbolunun tarixinə qızıl hərflərlə yazılıb. Bakının Neftçi komandası SSRİ çempionatında 3-cü yeri tutaraq bürünc medal qazanıb. Həmin il, yəni 1966-cı ildə Bakı komandasının 2 oyuncusu SSRİ yığmasının tərkibində İngiltərədə keçirilən dünya çempionatında iştirak edib. Onlardan biri unudulmaz Anatoli Banişevski qol vurub. Anatoli Banişevski SSRİ çempionatında ümumilikdə 136 qolun müəllifi olub. Həmin dünya çempionatında məşhur azərbaycanlı hakim Tofiq Bəhrəmov isə FIFA-nın qızıl fiti ilə təltif olunub. Tofiq Bəhrəmov Avropa kuboklarının finallarına hakimlik edən ilk Sovet hakimi olub. 1992-ci ilin yazında Respublika müstəqillik əldə etdikdən sonra Azərbaycan Futbol Federasiyaları Assosiasiyası yaradıldı. O, 1994-cü ildə UEFA və FIFA-ya qəbul edildi. Həmin andan futbol üzrə Azərbaycanın milli yığması 1996-cı il Avropa çempionatının seçmə oyunlarında iştirak etməyə başlayıb. 1992-ci ilin ilk müstəqil çempionatını Bakının Neftçi komandası udub. Azərbaycanın Ağdam şəhərini təmsil edən digər bir klub 1951-ci ildə Məhsul adı ilə yaranmış Qarabağ komandasıdır. 1992-ci ildən Azərbaycan Premier Liqasında mübarizə aparan bu klub 6 dəfə çempion olmuşdur. 2014-cü il Avropa Liqasının qrup maçında Qarabağ səfərdə Ukrayna Dnieprını məğlub etdi. Bu klub tariximizdə Avropa Liqasında qazandığımız ilk qələbə kimi tarixə düşüb. Bugün Ağdam Qarabağ Futbol Klubu tarix yazmaqda davam edir. Arzuluyuruq ki, milyonların sevgisini qazanan futbol bizim ölkədə də ən yüksək səviyyəyə çatsın, öz sözünü böyük arenalarda desin. Əlbəttə ki, sevgi və heyranlıq duyğusu çox gözəldir, xüsusən də futbola qarşı. Lakin göründüyü kimi, həddən artıq sevgi tolerantlığın pozulmasına, hətta şiddətə yol aça bilər. Tribunada tamaşaçı və ya azərkeşlər yoxdursa, futbol maçları natamam sayılır. Tərəfdarların olması komanda oyuncularının həvəsini artırmaq və maçın abhavasını canlandırmaq üçün vacibdir. Təəssüf ki, çox vaxt futbol azərkeşləri fanatik olurlar. Fanatizm əsasən bir fikrə, hobbiyə, dinə, idmana və buna bənzər bir fenomenə inanmaq və bu baxışın, davranışın düzgünlüyünü, üstünlüyünü və etibarlılığını müdafiə etməkdir. Fanatiklərə görə onların müdafiə etdikləri fikir və ya davranış tamamilə doğrudur və bunun əksini iddia etmək olmaz. Futbol fanatikləri əsasən 16-25 yaşındakı gənclərdir. İşsizlik, maddi sıxıntı və psixolojik problemlər yaşayan bu gənclərin adətən sosial həyatı olmur. Bu yalnızlıq və boşluq hissinin hər yolunu isə bir qrupa aid olmaqda görən həmin gənclər futbol tərəfdarları olurlar. Oyun zamanı qışqırmaq, rəqib komandaya qarşı reaksiya vermək bu problemlərin xarici əksi olmasıdır. Fanatiklikdə yaş qədər digər əhəmiyyətli faktor gendirdir. Sosioloq John Williams-a görə futbol yarışları kişilərin hakimliyə etdiyi bir əyləncə növüdür. İngiltərədə isə futbol yarışlarında iştirak edən qadınların sayı 12% təşkil edir. Qadınların futbol yarışlarını nə zaman izləməyə başladıqları dəqiq bilinməsə də, 1920-ci il tarixli Daily Express qəzetində müharibədən sonra futbol yarışlarında qadın tamaşaçıların sayının artdığı və şiddətin bu gedişlə azalacağı fikri vurğulanmışdı. Futbol bir idman növü olmaqdan əlavə, bir çox futbol fanatları üçün qələbə deməkdir. Eduardo Galeano Kölgədə və Günəşdə futbol kitabında yazır. Əsl azarkeş heç vaxt bugün mənim komandam oynayacaq demir, əksinə, bugün biz oynayırıq deyir. Futbol fanatizmi hətta tarixdə müharibənin başlamasının səbəbi belə olub. Honduras və Salvador arasında hələ 19-cu əsrdən gərgin münasibətlər mövcud idi. İkinci Dünya Müharibəsindən sonra inkişaf edən Salvador Hondurasın narazılığına səbəb olurdu. Digər tərəfdən kəndlərin Salvadordan Hondurasın yararlı torpaqlarına köç etməsi yerli əhalini qəzəbləndirirdi. 1969-cu ildə isə Dünya Çempionatının play-off maçında Honduras Salvador tərəfindən məğlub edildi. İki ölkə arasında miqrasiya və
və siyasi konfliktlərin olması müharibənin əsas səbəbi olsa da, Honduras kimi güclü heyətin tarixdə ilk dəfə dünya çempionatına çıxacaq Salvadora uduzması vəziyyəti daha da qızışdırdı. Daha sonra El Salvador ordusu Honduras üzərinə hücuma keçdi. Futbol hər biri 11 oyunçu olmaqla iki komanda arasında sferik topla oynanılan bir idman növüdür. Dünyanın 200-dən çox ölkəsində oynanılan bu idman növünün milyardlarla azarkeşi mövcuddur. Yaponlar dünyadakı ən məhsullar və yaradıcı xalqlardan biridir. Bunda əsas faktor onların nəsildən nəsil ötürdükləri milli vərdişlər və adət ənənələrdir. Bu cür vərdişlərdən biri də origami sənətidir. Origami sözü Yapon sözü olub. Oru qatlamaq, qami isə kağız deməkdir. Origaminin harda yarandığı dəqiq məlum deyil. Lakin kağızın da ixtira olunduğu Çində yaranması haqqında fərziyyələr var. Origaminin tanınması onun buddist rahiblər tərəfindən Yaponiyaya gətirilməsi ilə olub. Yaponların kağız qatlama sənəti olan origami, qayçı və yapışqan istifadə olunmadan qatlama üsulu ilə kağızdan müxtəlif fiqurların düzəldilməsidir. Ən çox tanınan origami nümunəsi durna quşudur. Bir Yapon əfsanəsinə görə 1000 ədəd durna quşu düzəldə bilən insan uzun və sağlam yaşayır. Durna quşunun bugün daha çox bilinməsinin səbəbi Sasaki Sadoko adlı 11 yaşındakı Yapon qızcığazdır. Hiroşimada atom bombasının partlaması nəticəsində qan xərçəngi olan Sadako xəstəxanada bu Yapon əfsanəsini eşidir. Lakin 644-cü durna quşunu düzəltdikdən sonra Sadako ölür, durna quşlarını isə yaxınları tamamlayır. Bu hadisə Hiroşimada Dünya Uşaq Sülh Günü kimi qəbul olunur və hər il avqust ayının 6-sında dünyada uşaqlar durna quşu origamisi hazırlayır və Hiroşimaya göndərirlər. Texnologiya dayanmadan inkişaf edir. Texnoloji aparatların daha az yer tutması, daha funksional olması, mikroölçülü aparatların asanlıqla makro ölçüyə və əksinə çevrilməsi bir müddət əvvəl inandırıcı görünməsə də, indi problemlər daha bəsit yollarla həll olunur. Origami nə qədər sadə olsa da, texnologiyanın təkmilləşməsinə əhəmiyyətli dərəcədə təsir göstərir. Hətta artıq origami sənəti müxtəlif sahələrdə tətbiq olunub. Ürək stentlərindən tenis kortu qədər böyük olan James Webb kosmik teleskopunun dizaynına və hətta avtomobillərdə qəza zamanı açılan hava yastıqlarına qədər bir çox yeniliklərə ilham olan origami artıq gələcəyimizi formalaşdırır. İki ölçülü obyekti qatlama üsulu ilə üç ölçülü obyektə çevirən origami vasitəsilə mühəndislər bir çox funksiyaya malik və formasını asanlıqla dəyişən maşınlar yarada bilirlər. Müxtəlif funksiyalara eyni anda sahib olan bu maşınlar həm də hissələrini qatlayaraq asanlıqla istənilən yerdən keçə bilirlər. Hal-hazırda bu maşınların ən uğurlu nümunəsi İsveçrədə xüsusi komanda tərəfindən hazırlanmış robogami, yəni robotik origamilərdir. Xüsusilə kosmosa çətin araşdırmaları asanlaşdıracağı təxmin olunan bu maşın Avropa Kosmik Agentliyi və İsveçrə Kosmik Agentliyi kimi böyük təşkilatlar tərəfindən dəstəklənir. Transformers filmində gördüyümüz robotların avtomobil və vertolyot kimi nəqliyyat vasitələrinin rahatlıqla çevrilməsi və əvvəlki vəziyyətinə qayıtması artıq mümkündür. Başda origaminin hazırlanması asan görünsə də, əslində çox çətin idi. Amma bir neçə cəhddən sonra mən də bacardım. İndi mənə daha aydın oldu ki, niyə kosmik gəmilərin hazırlanmasında origamidən istifadə olunur. Belə dostlar, bizə ayrılan vaxt burada sona yetir. Bizi həmçinin sosial şəbəkə hesablarımızdan da izləməyi unutmayın. Hələlik, gələn görüşlərə dək.